Aprelin 11-də Dövlət Gömrük Komitəsinin sədri Gömrük Xidməti General Polkovniki Səfər Mehdiyev Rusiya Federasiyası ilə sərhəddə yerləşən Şimal Ərazi Baş Gömrük İdarəsinin Xanova Gömrük Postunda aparılan tikinti işləri ilə tanış olub. Ərazidə həyata keçirilən tikinti quraşdırma işləri ilə bağlı komitə sədrinə ətraflı məlumat verilib. Dövlət Gömrük Komitəsinin sədri posta Gömrük rejimi zonasında idxal-ixrac nəzarət xətlərində, eləcə də postun inzibati bina arasında tikinti işlerinin gedişatı ilə maraqlanıb, müvafiq tapşırıqların icra vəziyyətini öyrənib, inşaat işlerini həyata keçirən mütəxəssislərlə söhbət edib, tapşırıq və tövsiyələrini verib. Qeyd edək ki, Xanoba Gömrük Postundakı inşaat işleri Prezident İlham Əliyevin ötən ilin aprel ayında imzaladığı sərəncama əsasən aparılır. İnşaat işleri başa çatdıqdan sonra Gömrük Postunun buraxılış qabiliyyətinin artması ilə yanaşı, ən müasir avadanlıqlarla təchiz edilməsi də nəzərdə tutulur. Bundan başqa Xanoba Gömrük Postu Şimal-Cənub Nəqliyyat Dəhlizi vasitəsilə yüklərin daha sürətli daşınmasına, sərhəd keçmə proseslərinin asanlaşdırılmasına, ölkəmizin tranzit imkanlarının genişlənməsinə, xüsusilə Azərbaycan-Rusiya sərhədində yaranan növbələrin tam aradan qaldırılmasına şərait yaradacaq.